İşğaldan azad edilən ərazilərdə infrastruktur bərpa edilir. Uzunluğu 45 kilometr, eni 26.5 metr olan 4 hərəkət zolaqlı olmaqla birinci texniki dərəcəyə uyğun olaraq inşa edilən Bərdə-Ağdam yolunun asfalt örtüyünün vurulması işlərinə başlanılıb. Bu barədə Qaraqabğ iqtisadi rayonuna daxil olan işğaldan azad edilmiş ərazilərdə prezidentin xüsusi nümayəndəsi Emin Hüseynov Twitterda paylaşım edib qeyd edib ki, avtomobil yolu Bərdə və Ağdam şəhərləri də hələ omaqla bu rayonların 20-dən artıq yaşayış məntəqəsini əhatə edəcək